Bakıda qadın iki uşağı ilə birlikdə intihara cəhd edib. Hadisə yeni yasamalı yaşayış kompleksində baş verib. Belə ki, ana 1997-ci il təvəllüdlü Abbasova Aytən Marif qızı, iki az yaşlı övladı 1918-ci il təvəllüdlü Abbasova Sofia Suslan qızı və 1919-cu il təvəllüdlü Abbasova Sara Suslan qızı ilə birlikdə binanın 5-ci mərtəbəsindən özünü atıb. Hadisə nəticəsində 3 yaşlı Sara Abbasova həyatını itirib. Ana və onun 4 yaşlı övladı ağır xəsarətlərlə bir nömrəli xəstəxanaya yerləşdirilib. Belə ki, Aytən Abbasovanın həyat yoldaşı Rusiyada yaşayır. Özü isə övladları ilə birgə qaynanası ilə kirayədə yaşayırmış.